AXCB sədrinin müşaviri Məmməd İbrahim azadlığa çıxıb. Bu barədə oğlu Turan İbrahim Facebookda paylaşıb. Qeyd edək ki, İbrahim xuliqanlıqda ittiham olunaraq həbs olunmuşdu. İbrahimin vəkili Cavad Cavadov bildirib ki, bugün Bakı Apellyasiya Məhkəməsində onların şikayətinə baxılıb. Şikayətimizin qismən təmin olundu və ona təyin olunmuş 5 ay 22 gün azadlıqdan məhrum etmə cəzası azaldılaraq faktiki həbsdə yatdığı günlə əvəz olundu və o həbsdən azad olundu. Müdafiə tərəfi olaraq bəraat alınması üçün hüquqi müdafiə addımlarımızı davam etdirəcəyik. Professor Misir Mərdanov Bakı Dövlət Universitetinin sabiq direktoru Abil Məhərrəmovun səhhəti ilə bağlı açıqlama verib. Mərdanov açıqlamasında Abil Məhərrəmovun xəstəxanaya yerləşdirilməsini təsdiqləyib. Vallah, mən də bu xəbəri ilk dəfə Kivlərdə oxudum. Dərhal Abil müəllimin özü ilə əlaqə saxlamaq istədim. Ancaq telefon zənglərimə cavab vermədi. Narahat olub yenidən yaxınları ilə əlaqə saxladım. Bildirildi ki, Abil müəllim dünən səhər saatlarında özünü narahat hiss etdiyi üçün dərhal xəstəxanaya yerləşdirilib. Hazırda səhhəti normaldır, həkim nəzarəti altındadır. 2019-cu ildən bizim islahatlarımızın yeni mərhələsi başlayır. Bu da təbiidir. Çünki ötən ilin keçirilmiş prezident seçkilərində Azərbaycan xalqı mənə bir daha böyük ehtimad göstərib və mən bu seçkilərə islahatlar gündəliyi ilə getmişəm. Təbii ki, keçən ilin ikinci yarısından başlayaraq islahatların dəqiqləşdirilməsi, müəyyən edilməsi və ardıcıllığı haqqında çox geniş işlər aparıldı. Və bu ilin əvvəlində yeni islahatlar start verildi. Bu fikirləri Prezident İlham Əliyev Real Televiziyasına müsahibəsində deyib. Azərbaycan Prezidenti qeyd edib ki, biz bu istiqamətdə məqsəd yönlü hər tərəfli siyasət aparırıq. Həm beynəlxalq mövqelərimizi möhkəmləndiririk, həm də regional əməkdaşlıq təşəbbüsləri ilə çıxış edirik. Bugün Azərbaycan Avriasiyasının nəqliyyat mərkəzinə çevrilib. Yəni nəqliyyat mərkəzlərindən birinə yox, məhz nəqliyyat mərkəzinə çevrilib.